quduzluq virus mənşəli və iti gelişli infeksiyon xəstəliyi olub, sinir sisteminin iflici, degenerativ və nekrotiki zədələnmələri ilə səciyyələnir. Zoonoz olduğundan bu infeksiya növü ilə demək olar ki, bütün növ ev və kənd təsərrüfat heyvanları, vəhşi heyvanlar, həmçinin insanlar yoluxurlar. Aqrar Xidmətlər Agentliyinin Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri Mərkəzinin mütəxəssisləri tərəfindən Bakı şəhəri ətraf qəsəbələrdə və Abşeron rayonu ərazisində quduzluğa qarşı peyvəndəmə tədbirləri həyata keçirilir. Aldadıcı yem sahibsiz itlərin məskunlaşdığı ərazilərə səpilib. Ərazilərə yerləşdirilmiş aldadıcı vaksin olan qidanı qəbul etdikdən sonra vəhşi və sahibsiz heyvanlarda quduzluğa qarşı bir il müddətinə immunitet yaranacaq. Bu cür tədbirlər xüsusi təhlükəli xəstəlik sayılan quduzluq xəstəliyinə qarşı epizootoloji sabitliyin qorunub saxlanılmasını təmin edir. 2023-cü ilin epizootik tədbirlər planına uyğun olaraq Bakı şəhəri, ətraf qəsəbələr və kəndlərdə xüsusi təhlükəli xəstəliyi olan quduzluq xəstəliyinə qarşı vaksinasiya tədbirlərinə başlanılmışdır. Bununla yanaşı, müvafiq qurumlarla birlikdə Bakı şəhəri ərazisində monitorinqlər keçirilmiş, sahibsiz itlərin arealı hərəkət etdiyi ərazilər müəyyən edilmişdir. Bakı şəhəri Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri İdarəsinin əməkdaşları tərəfindən xüsusi təhlükəli quduzluq xəstəliyinə qarşı aldadıcı peyvənd yemləri vasitəsilə oral immunizasiya tədbirləri tətbiq edilmişdir. Həmçinin xəstəliyin şəhər tipinin rezervuarları və yayıcıları arasında zənciri qırmaq məqsədi ilə xüsusi təhlükəli xəstəliyi olan quduzluğa qarşı vətəndaşlara məxsus sahibli itlər arasında profilaktiki peyvəndənmələr aparılır. Aqrar Xidmətlər Agentliyi əhaliyə məlumat üçün bildirir ki, xəstəliyin təhlükəli olduğunu nəzərə alaraq xəyətləmi sahələrdə və təsərrüfatlarda saxladıqları itləri quduzluğa qarşı peyvənd etdirsinlər. Bununla əlaqədar heyvan sahibləri Aqrar Xidmətlər Agentliyinin Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri Mərkəzinin yerli qurumlarına, həmçinin fərdi baytarlıq profilaktikası ilə məşğul olan baytar həkimlərinə müraciət edə bilərlər.